Ağcabədi rayonunda isə bədbəxt hadisə baş verib. Gənc oğlanın Qarabağ kanalında çimmək arzusu onun həyatı bahasına başa gəlib. Ətraflı reportajdan biləcəksiniz. Ağcabədi rayon sakini 18 yaşlı Ceyhun Talıbov yuxarı Qarabağ kanalının Ağcabədi rayonundan keçən hissəsində suda batıb. Hadisə rayonun Xocaran kəndi ərazisində baş verib. Şahidlərdən aldığımız məlumata görə kanalda üzərkən o yorularaq sudan çıxıb. Daha sonra yenidən suya tullanan Ceyhundan səs soraq gəlməyib. Dostları xilas etmək üçün suya girsələr də onu tapa bilməyiblər. Əlacsız qalan dostları Ağcabədi rayon polis şöbəsinə məlumat verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilasetçiləri cəlb olunub. Hazırda dalğıcılar kanalda axtarış əməliyyatlarını davam etdirir. Qeyd edək ki, Ceyhun Talıbov 11-ci sinif şagirdidir.